Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əlimzadə və verilişimizin bugünkü qonağı Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sərdar bəy, Qarabağ mitingində partiya olaraq iştirak edirdiniz. Qarabağ mitingini keçirdən təşkilatın biz müşahidəçi sifəti ilə iştirak edirik. Partiyamızın üzvləri iştirak edib, şəxsən mən özüm iştirak edəməmişəm. Bu Qarabağ mitingi Azərbaycanın nə vəd edir? Təbii ki, bu miting özü bir şey vəd etmir, amma miting Azərbaycan xalqının bəlli bir kəsiminin Qarabağ probleminin həlli istiqamətində narahatçılığını ifadə edir. Azərbaycan hökumətinin bu sahədəki siyasətinin yanlış olduğunu və bu danışıqlar yolundan Qarabağ probleminin həllinin mümkünsüz olduğunu, xalqın başa düşdüyünü, öz torpaqlarını heç vaxt Ermənistana verməyəcəyini, güzəşdə getməyəcəyini ortalığa qoyur. Bu da çox vacib bir məsələdir. Çünki Birləşmiş Millətlər Təşkilatının iclasında Ermənistan başnaziri Paşinyan deyir ki, Qarabağ heç bir vəzlə biz Azərbaycanda qalmasına razı olmayacağıq. Bizim Xarici İşlər Naziri çıxır orada tamamilə başqa bir söhbətlə, bir sülhə sədaqətliyi, nə bilim nə. Bu da o deməkdir ki, yəni bir tərəfdən əgər Qarabağ Azərbaycanda qalmayacaqsa, o tərəfdən də bu məsələdə Azərbaycan tərəfi sülhə tərəfdaşı, o demək sülh yolundan Qarabağı ermənilərə verməyə fikirləşir bu adamlar. Halbuki orada, şəxsən bizim fikrimizə görə Azərbaycan Xarici İşlər Nazirliyi Paşinyanın bu bəyanatından istifadə edib Ermənistanın işğalcı dövlət kimi tanınmasını tələb eləməli idi və bu bəyanatdan sonra sülh danışıqlarından bir tərəfli qaydada çəkildiyini və öz torpaqlarını beynəlxalq hüquqa uyğun olaraq müharibə yolundan həll edəcəyini bəyan eləməli idi. Və sonra da doğrudan da bu müharibə yolu ilə ərazinin azad olunması ilə bağlı ciddi addımlar atılmalı idi. Bu addımlara tutaq ki, Ermənistan-Rus ittifaqına qarşı bir hərbi ittifaqın yaradılması öz əksini tuturur. Beynəlxalq ictimai rəyin Azərbaycanın ədalətli bir müharibə başlatdığına inandırmaq, bundan bağlı lazım olan təbliğat-təhvilə işləri, həm də xalqı Qarabağın azad edilməsində, hərbi yolundan azad edilməsində səfərbər etmək haqqında lazım olan addımlar atılmalıdır. Amma biz görürük ki, Azərbaycan iqtidarı İşğalçı tərəf özünü elə aparır ki, Azərbaycan tərəfi günahkardır. Hətta bilirsiniz, Düşənbə sammitində durub Paşinyan deyir ki, İlham Əliyev savadlı oğlana oxşuyur. Təsəvvür edin ki, dünənki bir cəmsi 6-7-də də baş nazir olan bir adam, Azərbaycanda 15 ildir, 20 ildir prezident vəzifəsi daşıyan bir adamı savadlı bir oğlana oxşadır və Azərbaycanda da bəzi yeni Azərbaycan partiyasının təmsilçiləri bunu Azərbaycanın diplomatik uğuru kimi qiymətləndir. Yəni bu cür biabitçi bir situasiyada təbii ki, bu mitingin olduqca böyük önəmi var. Amma bir şey xalqımız bilməlidir. Nə mitingə gəlməklə, nə də sülh danışıqlarının Qarabağ problemi həll olmayacaq. Qarabağ probleminin yeganə bir həlli vardır, o da müharibə cəbhəsində hərbi üstünlüyü əldə etmək və torpaqlarımızı müharibə yolunu azad etməkdən ibarətdir. Ölkədəki siyasi proseslər barədə nə düşünürsünüz? Rusiya və Azərbaycan prezidentlərinin artıq üçüncü görüşü nəzərdə tutulur. Sizcə Qarabağ məsələsində Rusiya hansı mövqeydə dayanır? Əslində baxsan, Qarabağ məsələsini, Qarabağ problemi yaradan da Rusiyadır. Bugünə qədər həll edilməsinə imkan verməyən də Rusiyadır. Və Rusiya, əslində baxsan, bir daşına iki quş vurur. Yəni, Qarabağ məsələsi bir tərəfdən Ermənistanın müstəqilliyi istiqamətdə atdığı addımları məhdudlaşmasına gətirib çıxarır. Digər tərəfdən Azərbaycanın böyük bir ərazisinə də Azərbaycan dövlətinin suvereninin məhdudlaşmasına səbəb olur və Azərbaycan tutaq ki, daha ciddi müstəqil bir siyasət apacağı təqdirdə bu torpaqların itirilməsi təhdidi qarşısındadır. Məsələn, necə ki, Gürcüstan Avropaya qarşı inadlı bir inteqrasiya siyasəti apardığına görə iki müxtar respublikasını itirdi. Necə ki, Ukrayna Avropaya inteqrasiya etmək cəhdində Kırım itirdi və ərazində bir hissəsində Rusiya bu dəqiqə separatçı bir hərəkət başladı. Eləcə də Dağlıq Qarabağ Azərbaycanın Rusiyanın siyasi maraqlarına zidd, öz dövlət maraqlarına uyğun hər hansı bir adada təqdirdə Azərbaycanı cəzalandırmaq üçün Rusiyanın əlindəki bir alətdir. Bu baxımdan Rusiya Dağlıq Qarabağ problemini nə Azərbaycanın, nə də Ermənistanın xeyrinə həll olmasına imkan verməyəcək. Hətta bugün biz durub desək ki, Qarabağı ermənilərə verir, Rusiya heç buna imkan verməz. Çünki Qarabağ münaqişəsi Qafqazda Rusiyanın həm Azərbaycanı, həm də Ermənistanı öz təsir dairəsində saxlamaq üçün fikirləşib tapdığı, ortalığa qoyduğu və Çar Rusiyası dövründən ən geniş şəkildə istifadə etdiyi bir
vasitədir. Putin'in Azərbaycana səfərləri, bilirsiniz, bizim Rusiya ilə 250 illik təxminən bir tarix əlaqələrimiz var. Bu tarix ancaq Rusiya tərəfindən istər Çar dövründə, istər Sovet dövründə, istər Yeçin dövründə, istər Putin dövründə Azərbaycan xalqına qarşı bir düşmənçilik siyasətinin aparıldığını, Azərbaycan torpaqlarının işğal və ilhaq edilməsi, Azərbaycan ziyalılarının kütləvi şəkildə məhv edilməsi, Azərbaycanda terrorun törədilməsi, Azərbaycanda soyqırımın həyata keçirilməsi ilə yadda qalıb. Yəni, bugün bəzilər durur Rusiyanı bizə dost kimi təqdim eləmək istəyirlər, ancaq bunlar hamısı əsassız bir iddialardır. Rusiya heç vaxt Azərbaycana və Azərbaycan xalqına qarşı dost olmayıb. Həmişə də düşmənçiliyini açıq şəkildə ortalığa qoyub. Məsələn, 18-ci ildə 30-cu mart qırğını törədən Rus-erməni qüvvələr olub. Yeni dövrdə Xocalı soyqırımını Ruslar törədib. 20-si yanvarı Ruslar törədib. Bakıda metroları patladan terroristləri Ruslar hazırlayıb. Bilirsiniz, 6 Rus əskəri Ağdamda bizim bir hərbi hissədə terror törətmişə 200 əskərimizi öldürüb. Bunların heç biri bizim yadımızdan çıxmayıb. İndi hökumətdə bəzi ruspərəst qüvvələr var ki, onlar çalışırlar ki, Rusiyanın Azərbaycan xalqına və Azərbaycan dövlətinə qarşı həyata keçirdiyi cinayətləri xalqı unutdursun. Rusiyanın simasında bir dost güya ölkə illüziyası yarasın və Azərbaycanı yenidən Rus imperiyasının boyunduruğuna salsın. Bu kollektiv təhlükəsizlik şurası da kömürü bilir. Bunlar hamısı Rusiyanın bir boyunduruğudur. Və bilirsiniz ki, bizdən əvvəl kollektiv təhlükəsizlik şurasına girən Belarus Rusiyanın prezidenti dəfələrlə deyib ki, bu bizim müstəqilliyimizi məhdudlaşdıra bilər və məhdudlaşdıra təqdir biz buradan çıxacaq. Amma bugün Azərbaycanda hətta elə öz xalqına və millətinə arxa çevirən insanlar var ki, onlar az qalırlar ki, Rusiyanı Azərbaycana bir qardaş dövlət kimi təqdim eləsinlər. Bu da Rusiyadan gələn təhlükələri vaxtında görüb qarşısını almağımıza imkan verməyəcək. Biz açıq şəkildə Rus xalqına düşmən olmadığımızı ifadə etməklə Rusiya dövlətinin Azərbaycana qarşı düşmən siyasəti apardığını bir mənalı şəkildə ortalığa qoymalıyıq. Aprel döyüşlərində Azərbaycan iqtidarı etiraf etmədimi ki, Putin müharibəni davam etdirməyimizi qoymadı və geri çəkilməyə bizi məcbur elədi. Yəni, faktiki olaraq Qarabağın azad edilməsində də ən böyük əngəl Rusiyadır. Yəni, bu baxımdan Putinin Azərbaycana səfərləri heç də Azərbaycan-Rusiya arasında qarşılıqlı faydalı əməkdaşlığa əsaslanan səfərlər deyil. Bu, keçmiş imperiya arzuları ilə yaşayan bir dövlətin öz keçmiş müstəmləkəsində yenidən öz təsir dairəsini yaratmaq cəhdi ilə bağlı edilən səfərlərdir. Bu səfərlərin də intensivləşən bir səbəbi var. Dünyanın diqqəti yaxın şərqdədir. Amerika, Avropa arasında ziddiyyətlər meydana çıxıb. Rusiya fürsətdən istifadə edib yenidən Azərbaycanı öz təsir dairəsinə salmaq istəyir. Əksər ekspertlər belə qənaətə gəliblər ki, gələn ilin yazında ölkədə növbədən kənar parlament seçkiləri keçirilə bilər. Necə düşünürsünüz, bu baş versə, təqribən neçə faiz parlamentdə yenilənmə baş verə bilər ki, və gənclər üstünlük təşkil edə bilər? Əvvəla Azərbaycan, bilirsiniz, Rusiyanın təsir dairəsində olduğuna görə istər parlamentin formalaşması, istər də hökumətin formalaşması bilavasitə Rusiyanın təsiri altında həyata keçir. Hər dəfə biz görürük ki, ölkədə bir seçki keçirilərkən Rusiyadan yüksək rütbəli bir məmur gəlir, ondan sonra dərhal prezident aparatının hansısa bir siyahların olduğu elan olunur, sonra da həmin siyahı əsasında da parlament formalaşır. Məsələn, Putin gələndən sonra da yenə də mətbuatda prezident aparatında hansısa bir siyahının hazırlandırması ilə bağlı bəyanat verilibdir. Düz orada konkret adamların adı çəkilməsə də artıq prezident aparatının indidən növbəli seçkilər saxtalaşdırılması ilə bağlı planların olduğu haqqında məlumat verilibdir və prezident aparatı bunu təksib eləməyibdir. O ki, qaldı Azərbaycan parlamentinin tərkibinin dəyişməsi. Bir şey sizə demək istəyirəm ki, Azərbaycan parlamenti mövcud olduğu bugündən, yəni 93-cü ildən bugünə qədər, onun tərkibində cəmsi 20% dəyişmə baş verib. Bunun nəticəsində Azərbaycan parlamentində 4 dəfə deputat olundan sayı kifayət qədər çoxdur. Yəni, dəyişilmə olsa bunlar 4 dəfə ola bilməz. Əgər bir adam 4 dəfə deputatdırsa, bu demək ki, burada heç bir dəyişilmə olmuyor. Yəni, indiki, əvvəlki seçkilərin təcrübəsi göstərir ki, Azərbaycan iqtidarı parlamentin 15-20%-ni dəyişilməsi ilə bağlı bir seçki həyata keçirilir. Bu zamanda, belə deyək də, kifayət qədər hakimiyyətin maraqlarını təmsil eləməyən qüvvələri uzaqlaşdırıb, onun yerinə daha
ciddi şəkildə iqtidara xidmət edən qüvvələri gətirir. Yəni bu heç də bir demokratik seçki, heç də xalqın iradəsini ifadə edən bir parlamentin formalaşdırılması olmayacaq. Bu əksinə yeni düzəndə daha çox Rusiyanın maraqlarını ifadə edən bir parlamentarizmin yaradılmasına gətirib çıxaracaq. Burada da tutaq ki Arif Rəhimov kimi, nə bilim, ardıcıl olaraq Rusiyanın maraqlarını müdafiə edən insanlar var. Bunlar yenə də parlamentdə təmsilçi hüquq əldə edəcəklər. Vaxt ayrı suallarınızı cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu idi. Sağ olun, salamat qalın.